Qondarma Dağlıq Qarabağ rejiminin dırnaqarası prezidenti növbəti dəfə öz separatçı əhalisinə müraciət edib. Bu dırnaqarası prezident bir ay əvvəl ordumuz düşməni məhv edəcək. 3 həftə öncə düşmən müqavimət göstərir. 2 həftə əvvəl isə geri çəkilirik. Bu bir taktikadır deyirdi. Qeyd etdiyimiz bugünkü müraciətində isə düşmən Şuşadan 5 kilometr məsafədədir deyib. Amin qətnumə istəritsən tamamilə 1000 kilometr hərəvorucan var. Aravela guynəhing. Եվ ճշնամու նպատակն է, գերնպատակն է գրավել Շուշին, տիրանալ Շուշին, ինչպես ասում են, ով տիրում է Շուշին, տիրում է Արցախին։ O, bütün dünya ermənilərini Şuşa şəhərinin müdafiəsinə çağırıb. Belə görünür ki, müzəffər ordumuz xain düşməni həmişəkindən daha sürətlə qaçmağa məcbur edir. Tezliklə ordumuzun Şuşa şəhərində üç rəngli bayrağımızı qaldıracağına əminik.